Salam. Biz sizinlə əvvəlki videolarımızda 27 mart tarixində güvənlişirlərin keçirdiyi sınaqların bir neçəsini izahına baxmışıq. Bu sınaq 9-cu sinifə aid olan 27 mart tarixində keçirilmiş imtahanın 9-cu sinifə aid olan ikinci mətnin izahı olacaq bu videomuzda. Bundan əvvəl e, deməli həmin sınağın dil qaydalarının izahı və e, birinci mətnin izahını, mətnin adı nə idi görüm. Ə, əsl insan haqqında hekayə, bunu da izahını vermişdi. Əgər baxmamısınızsa, əvvəlcə videolardan girib onları izləyə bilərsiniz. Bu videoda isə stomatoloqucanın tarixi adlı mətnə aid 10 sualın izahına baxacağıq. Əvvəlcə mətn qısa mətnidir. Bir birlikdə oxuyaq, ondan sonra sualların izahına baxacağıq. Deməli Məktəbimizin adı stomatologiyanın tarixidir. Deməli, deyir ki, insanlar insanların dişlərinin qayğısına qalması hələ lap qədim zamanlara təsadüf etməsinə baxmayaraq, dişlərə qulluq gigiyenik deyil, təsadüf kosmetik məqsəd daşıyırdı. Kosmetik məqsəd, yəni gözəllik baxımından da bu mənadadır. Antik təbiətdən bir çox vəsaitlər hazırlanırdı ki, onların tərkibinə bitkilərin külü, Onların tərkibinə nələr daxil edilmiş? Bir də qələm seçək. Həmin hissəni də təxirə saxlayım. Baxın bax deyib onların tərkibinə bitkilərin külü, toz şəkilində salınmış daşlar, bal hopturulmuş şüşə, yun daxil edilirdi. Dişləri daşla, heyvanların dişləri və dırnaqları ilə təmizləyirdilər. Bəzi yerlərdə hətta indiə kimi qatranın köməyi ilə dişlərin ağrısından nail olurdular. Bu cümləni də ətəsaxlayın. Yeni Qivene və Solomon adalarında bizim işlətdiyimiz diş tozuna bənzər vasitələrdən istifadə edirdilər. Şərqi Afrika tərvallar taxta diş təmizləyicilərindən istifadə edərək dişləri yeməkdən sonra təmizləyirdilər. Tarixi məlumatlara əsasən rəsmi olaraq stomatologiyanın tarixi 1700-cü illərdən başlayır. Əslində isə xəstə dişlər çox qədim dövrlərdə müxtəlif üsullarla müalicə edilmiş. Belə ki, qədim Yunan papirusları üzərində xəstə dişlərin müalicəsi haqqında məlumatlara rast gəlmək mümkündür. Papirusun üzərinə yazı yazmaq üçün xüsusilə perdan istifadə edilirdi. Soncunda gördüz, bura qədər danışdığımız mövzunun tamamıyla qıraqdır. Diş gigiyenova vasitələrinin əsasını qoyanlardan biri də mikroblar aləmini kəşf edən Hollandiyalı Hall Antoni van Leeuwenhoek sayılır. O təsadüfən hazırladığı sadə mikroskoplardan birinin vasitəsi ilə Dişlər üzərində hərəkətli olan canlılar görür və duzlu dəsmalla dişlərini sildikdən sonra növbəti mikroskop dənzasının altındaşı müşahidələrində dişlərin üzərində artıq əvvəlki mikrobları görmür. Alim şəxs təcrübəsinə əsaslanaraq dişləri duzla təmizləməyi məsləhət görmüşdür. Lakin onu da qeyd etmək lazımdır ki, duz ağızda xoşa gəlməz dad yaradır. Bundan əlavə duz dişin mina qatını tızaraq üstünü nahamal edir ki, bu da dişin üzərində üzerinə əlpin yığılması üçün əlverişli şərait yaradır. Təbii ki, bu zaman diş tez-tez fırçalanmağa rəğmən həmsəralmağa həm də çürüməyə meylli olur. Əhad uzun axtarışlardan sonra dişi təmizləmək üçün ən yaxşı material kimi tabaşır seçildi. Tabaşır diş tozu qismində istifadə edilirdi. Lakin Parisdə aşkar olunur ki, stomat nədir? Stomatitin səbəbləri saz, st stomatitin səbəblərindən diri ola bilər. Yəni deməli tabaşir tozu. Bu zaman diş məcunular üzərində işa, işlərə başlandı. Baxaq. İndi yer 6-cı səhifədə deyir ki, altından xəstəçiilmə şanslı sözlərin izahı kontekstdə, yəni mətnə uyğun verilmişdir. Mikrob e, bax deyir ki, mikroblar aləmi və mikrob bakteriya bir-birini əvəz eləyə bilər. Hmm, nə oldu bu qələmə? Sonra Deməli bir düzdür. Vasitə dərman, e, vasitə hə diş gigiyenə vasitələrinin əsasını qoyan vasitələrinə, yəni dərmanlarına bu da ola bilər. Düzdür. Amma ərp kəpək. Ərp tamamilə, ərp daşlaşmış bir deyək ki, dişdə daşlaşmış çirkdir belədir. Kəpək isə yəni o mikrob kimi sastsı olan bir şeydir. Tamamilə uyğunsuzdur. Mina isə mərmər deyir. Bundan əvvəl e düz dişinin menə qatını. Bu dişdə yaranan bir qatdır. Deyək ki, bir təbəqədir. Mikroblardan əmələ gəlir. Mena mərmər kimi tamamilə budur. Yanlışdır. Deməli, iş verilməyən deyirsə 3-dən 4 olur. E variantıdır. Mətnində 12-də deyir ki, bu haqqda danışılmayıb. Deməli, mentor EFI yoxlar diş məzənlərinin komponentləri sırasındadır. Xeyr, bunun haqqında danışılmayıb. Daha təzədən mətnə qayıtmağım. Gələm niyə belə eləyir? Ax kədim zamanlarda dişlərə sağlamlıq üçün yox, gözəllik, gözəl görünməsi üçün qulaq edilər. Bax, yuxarıda dediyik, kosmetik məqsəddə şey deyil, <coughs> gözəllik üçün istifadə edilməsi odur deməkdir. Bu düzdür. Dişlər təmizlənmiş ehtiyacı duyulur. Elə bu ümumi mətndə dişlərin təmizlənməsindən də danışılır. Təbii ki, ehtiyacı duyulur. Bu da düzdür. Karbohidratdan artıq dərəcədə, hidratdan artıq dərəcədə qəbürü dişləri kariyesiyə də bilər. Xeyr. Bu da yani. yəni bunlar ümumilikdə doğru məlumatdır ola bilər amma sadəcə olaraq mətnində bunlardan danışılmır. Danışılan 2, 3 oldu, danışılmayansa 1, 4. Yəqin ki, düz dedim B variantı. Hə? Onun üstündə mətnin əsas və nəticə hissələrini əlaqələndirə biləcək cümlələri müəyyən edir. Bax, mətnin giriş hissəsi ilk abzasdır. İlk abzas mətnin giriş hissəsidir. Düzdür? Sonuncu abzası isə mətnin yekun nəticə hissəsidir. Ustafullah. Bizə isə bu deyir, mətnin ikisinin arasında olansa əsas hissə. Mətnin də bizə deyir ki, əsas və nəticə hissəsi. Əlaqələndirə biləcəyiniz cümləni seçin. Baxın, düzgün cavabımız D variantıdır. Niyə? Uyğun materiallar axınına təxminən 200 il vaxt sərf olunur olmuşdur. Bax, e, diş məcunları haqqında deyir, stomatologiyanın tarixi təxminən 1700-cü 1700 illərdən başlayır. Düzdür? Sonda dəyilən nətcə hissədə verilən son məlumat nədir? E, deməli, stomatitin səbəblərindən biri ola bildiyinə görə təvarüşil başlaydılar diş məcunları üzərində işə başlamaq. Diş məcunlarının hazırlanmağı da, icad olunmağı da Nəticə 1900-1900-6-cı illərə təsadüf edir. Yəni ilk başlanma 1700-cü ildən başlayır bu əsas sətir daxilində, düzdür? Burdan aşağı, son abzas. Nəticə hissədir, yuxarıda birinci abzas. Giriş hissədir, ortadakı onsa əsas hissədir. 1700-cü ildən başlaması əsas hissə daxilidir, bəli. Nəticə hissədə də məzunların üzərində işə başlanması 1900-cü illəri təsadüf edir. Bəli arasında nə qədər fərq gedir. O zaman uyğun materialların axtarışında təxminən 200 il vaxt sərf olunmuşdur. Bu həm əsas siyəmdə, həm də nəticə hissəyə aid olan düzgün fikirdir. Cavabımız olur D variant. Sonra hansı abzasın sonuncu cümləsi mətnin məzmununa uyğun deyil? Baxın, bu papirus haqqında yazılmışdı. Ha bu qələm niyə bililmir, ay qardaş? Papirusun üzərində dil yazı yazmaq üçün xüsusən də perdan istifadə edilirdi. Buraqədər dişlər haqqında məlumat verilməsindən danışır. Yəni müalicə məqsədilə dil papirusun üzərində yazı yazılırmışdı. Burası papirusun üzərində hansı yazılmasının nə üçün ixtira olunmağını danışır tamamilə. Bu qonsuzda neçə abzası edir bu? Deməli, 1-ci abzas, 2-ci abzas, 3-cü abzas, 4-cü abzas edir. 4-cü sual neçədədir? B variantı. 15-ə bu hal mətnə əsasən düzgün fikirləri seçin. Dişləri duzla təmizləməyin müsbət cəhəti o ol. o <coughs> olur ki, Anton Levon Levon Hook qeyd edir, deyə də bilmədəm. Mikrobları məhv edir. Birinci baxanda görürük ki, mikroblar gəzir dişin üzərində. Duzlu dəsmal ilə siləndən sonra isə mikroblar məhv olur. Müsbət nəticəsi bu olur, amma diş ərpinin yaranmasının qarşısını alır. Xeyr, əksinə elə ərpinin yaranmasına də hamar sərt yeyətdiyinə görə əpin yaranmasına səbəb olur. 2 səhvdir. Dişləri düz düzlə təmizləmək mənfi nəticəsi o olur ki, ağızda xoşa gəlməz dad yaranır. Dəman xəstəliklərin yaranmasına səbəb olur. Xeyr. 1 və 4. 16 dişləri təmizləmək üçün hazırlanan reseptlərdə yəni bunlardan istifadə edilmir. Baxın, bayaq xətə <coughs> seçdim dedim, bunlara diqqət edin. Deməli Bitkilərin kökü, toz şəkilə salmış daşlar, bal hopdurulmuş şək yum. Yadda saxlayım bunu. Deməli biskitlərin külü də artıq istifadə olunub. Toz şəkilə salmış daşlardan da istifadə olunur. Amma gilə meyvə yarpaqlarından istifadə olunmuyor. Heyvanların dişləri və dırnaqlarında dişlər dırnaqlarını dişi təmizləmək üçün vasitə kimi istifadə olunur. Reseptlərdə yox. Cavab olur 2 və 3. Yenə yəni, D variantı. Baxın bir dənə onu. Hə. D variantı. 17 mətnə bağlı yanlış fikri müəyyən edin. Antoniy Ivan Lebanyuk diş ciyərlərin əsasını qoyanlardan birə hesab olunur. Bəli. Əsasını qoyanlardan birə hesab olunur. Düz fikirdir bu. Sonra qədim Yunanstanda xə xəstə dişlər müalicəsi ilə məşğul olurdular. Bu nədir fikirdi? Baxın. Mətnindən də tapaq. Belə istidir qədim Yunan papirusları üzərində xəstəliklər müalicəsi haqqında məlumatlar rast gəlmək mümkündür. Amma baxın deyir, əslində xəstəliklər lap qədim dövrlərdə müxtəlif üsullarla müalijə edilirmiş. Soraq edirik ki, belə ki qədim Yunan papirusları üzərində xəstəliklər müalicəsi haqqında məlumatlar rast gəlinib. Deməli ki, müalicə olunurmuş. Düzdür bu. Da. Bizə yanlışı dediyinə görə 1 2 düzdür. Tabağ yer dişləri təmizləmək üçün ən zərərsiz material hesab olunurdu. Xeyr. <coughs> Diraq sitomatitin yaranma yaranmasını səbəb olanlardan biri ola bilər. Ən zərərsiz yolu idi. Elə bir fikirlə rəsul olmamızdı. Bu yanlışdır. Hollandiyada diş mərzunu hazırlamaq məqsədilə təcrübə aparılır. Parisdə aparılır. Parisdə Hollandiyanın şəhəri deyil axı, Fransanın şəhəridir səhv eləmirəm. Ona görə 3 və 4 ikisi də yanlışdır. Cavab olur E variantı. 18 Mətnə görə biri ehtimal <laughs> ehtimaldır. Qətranın köməyi ilə dişlərin ağalığına ağır, nail olmaq mümkündür. Baxın, bu 1 <laughs> dəqiqəlik mətnindən tapa biləcəyəm hissəni. Bu yəni həqiqətən də mətnə görə ehtimal deyil, faktdır. 1 dəqiqə. Hə. Titbəz yerlərdə hətta endişmə qətranın köməyi ilə dişlərin ağardılmasına nail olurlar. Deməli bu düz fikirdir. Baxaq ikinci. İnsanlar qədim dövrdə dişlərinin qaralmasına qalırdılar. Bəli, qədim Yunanıstanda elə bax dedik. Sonra stomatologiya ilə Parisdə məşhur olurdular. Elə mətnin son abzasına baxın. Lakin deyilir, Parisdə aşkar olunur ki, stomatitin səbəblərindən biri olar. Stomatologiya ilə məşgul olanlar stomatitin səbəbini aşkar eləyə bilərdi. Düzdür? Deməli Parisdə Parisdə stomatologiya ilə <coughs> məşğul olurlarmışlar. Bu da düzgündür. Tabaşırdan diş, diş tozu kimi istifadə olunurdu. Bu da düz fikirdir. Sonuncu elə ağza sahib olmalı idi. Hə. Tabaşırdan diş, diş tozu kimi istifadə edilirdi. Bu da düzdür, amma baxın. Stimattın yaranmasının əsas səbəbi tabaşırdan istifadə edir. Xeyr, əsas səbəblərindən biridir, ola bilər deyir. Tam dəqiqliyinə demir, amma burada isə tam dəqiqliyə deyir. Ona görə yanlış cavab D variantıdır. Eee, deməli, yenə mətnin son abzasına baxın. Deyir ki, lakin paristatikanə olunur ki, stomatitin səbəblərindən biri ola bilər. Ehtimal edir də, de. fakt demir ki, dəqiq idi ki, stomatitin səbəblərindən biridir. Bu zaman dəqiqliklə deyərdi. O isə ehtimaldir, ola bilər deyir. Ona görə yanlış cavab D variantıdır. 19-su diş məcununun İcadı insanların ağız boşluğu gigiyenası üçün inqilabı kəşf oldu cümləsinin mətnin hansı tərkib hissəsinə gərləndirmək? Onlar cümləsinin mətnin hansı tərkib hissəsinə gənləndirmə? Nəticə hissəsini, bəli, yəni sonda olur da, başlayırlar. Deməli, stomatitin yaranma səbəblərindən biri kimə diş tozu, tabaşır tozunun olması ehtimal olunur. Bundan sonra da başlayırlar. Deməli, başlayırlar diş mərzunu üzərində axtarış aparmağa. Nəticəcə sıh nad oldu. 20-də deyilir çərçivə daxilində verilmiş sözün kontekstdə uyğun mənasını müəyyən edin. Çərçivə daxilində verilən söz nə idi? Mikroblar aləmini kəşf edən ha. Aləm, mikroblar aləmi sözüdür. Çərçivə daxilində verilən kəyanət dünya yer xeyir xalq cəmiətil bu da xeyir düzgün cavab kainatın təbiətin bir hər hansı bir sahəsi, qismi. Yəni ikinci. Yəni mikroblar aləmi necə kainatı, yer üzü götürülə bilər. Ümumiyyətlə aləm sözü müstəqil şəkildə o mənada düşünülə bilər. Xalq cəmiət el mənasında da düşünə bilər. Amma həmin cümlədə Xalq cəmacatı mənasında ifadə olunur. Kainət yer dünya mənasında ifadə olunur. Düzgün cavab ikidir. Bu qədər uşaqlar 9-lara aid olan sınağın, yəni bu videonun artıq tamamının izahını vermiş oluruq. Əvvəldə yəqin ki, qeyd eləmədim, sonda qeyd edirəm. Əgər video ğlanız işinizə yarayırsa, köməyinizə çatırsa, kanala abunə olmağı, videoları paylaşıb bəyənib bizə dəstək olmağı unutmayın. Bu qədər. Gələn izahlarımızda görüşənə qədər.